bir dənə şokolad alım gəlin. Hə, ola fikir. Bax bu kinonu deyirəm, komediya. Yaxşı da. Buna bax. Bu nədir? Nə oldu, bəs şokolad alırdın sən? Get gör, ala bilirsən. Sən sağlıqla. Nə baş verir axı içərdə? Bir dənə şokolad nədir ki? Kömək lazımdır. Xanım, süt var. Milla, şokolad kimi süt. İndi banan və çiyələkli.